Qubada quruculuq abadlıq işləri davam edir. Heydər Əliyev prospektində asfalt örtüyünün dəyişdirilməsi ilə yanaşı rayonda yeni tikilən parkda son tamamlanma işləri gedir. 6000 kvadrat metr ərazidə salınan parkda rayon sakinlərinin, eləcə də Qubaya gələn turistlərin asudə vaxtının səmərəli təşkili üçün hər cür şərait yaradılmaqdadır. Parkda uşaq əyləncə mərkəzi, müxtəlif atraksionlar, oturacaqlar, işıqlandırma sistemi quraşdırılıb. Bundan başqa parkda müxtəlif trenajorlar quraşdırılıb ki, bu da sağlam həyat tərzi keçirən insanların asudə vaxtlarının səmərəli keçirmələrinə şərait yaradacaq. Parkda müxtəlif uşaq atraksionlarının olması bura indidən rayon sakinlərini cəlb edir. Parkda nəinki şəhər sakinləri, rayonun müxtəlif kəndlərindən ailəvi gəlib dincəlmək istəyənlər çoxluq təşkil edir. Birinci nöqtədə yaşayıram. Eşitdim, belə bir park açılıb. Biz də gəlib gördük, lapşad oldu. Çox gözəldir. Quba rayonunda belən kimi parkların olmağı lap gözəldir, bilirsin. Parkın uşaq meydançasının ərazisində yumuşaq örtüyü döşənib ki, bu da az yaşlıların müxtəlif zədələr almasının qarşısını alacaq. Gələcəkdə parkda 1200 kvadrat metr ərazidə dekorativ kol və ağaclardan ibarət yaşıllıq salınacaq.